الحمد لله والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. أما بعد، يعني bu mövzunun əvvəlində qeyd olundu ki, müəyyən bilinməsi mühüm olan məsələlər var. Yəni qiyamətlərin əlamətlərini sıralamazdan əvvəl. Onlardan birincisi nə oldu? Yəni ayələr, hədislər hamısı dəlalət edir ki, yəni qiyamətin elmi kimə aiddir? Allaha aiddir. Yəni onun nə vaxt qopacağını Allah Taala'dan başqa heç kəs bilmir. Sonra ikinci götürdük ki, yəni qiyamətin əlamətlərinə iman gətirmək, yəni ümumiyyətlə qiyamətə iman gətirmək axirətə imanın bir hissəsidir və Allaha iman gətirən kimsələr qiyamətdən qorxur, narahat olur. Amma kafirlərin sifətlərindəndir ki, onlar qiyaməti təkzib edirlər. Və üçüncü isə لا تقوم الساعة إلا في يوم الجمعة. Qiyamət 5-ci günü qopacaqdır. Qiyamət 5-ci gün olacaqdır. لقد أخبر رسول الله صلى الله عليه وسلم في أكثر من حديث. Peyğəmbər sallallahu aleyhi ve sellem bir çox səhih hədislərdə xəbər vermişdir ki, qiyamət günü cümə günü olacaqdır. Qiyamət cümə günü qopacaqdır. Və hədə minəl xiləl azimə və bu da böyük xislətlərdən sayılır. Allah Teala cümə gününə aid edən xislətlərdəndir. Və cümə günü günəşin üzərinə doğduğu ən xeyirli günlərdəndir. Və huvə seyyidul əyyəm. Cümə günü günlərin ağasıdır. Və ədamuha indallah və Allah qatında ən əzəmətli gün sayılır. İmam Əhməd, Müslim, Tirmizi, Abu Hüreyrədən rəvayət edirlər. Radiyallahu anhu deyir ki, Ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə qal, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Xeyru yəvmin talaat aleyhi şəmsu yəvmul cümə'a. Günəşin üzərinə doğduğu ən xeyirli gün cümə günüdür. Fihi xuliqa Adəm. O günü Adəm əleyhisselam yaranmışdır. Və fihi udxiləl cənnə. Cümə günü cənnətə daxil edilmiş. Və fihi uxricə minhə. Cümə günü oradan çıxarılmışdır. Və la təqumu səatü illə fi yevmil cümə. Və qiyamət də cümə günü qopacaqdır. Münəv rəhiməullah buyurur ki, bu hədisin şərhində Qadı İyad belə buyurmuşdur. Beynə subhi və tulu'i şəmsi və ixtisasihi bi vuku'i zəlikə fihi yədullu alə təmyizihi bil xeyriyyə. Süblə günəşin doğması arasında olan və həmçinin cümə günü qiyamətin baş verməsi və bununla xüsusləşməsi onun xeyirlə seçilməsinə dəlalət edir. Liyənə xurucə Ədəm fihi minəl cənnə. Çünki o günü Adəm əleyhissalamın cənnətdən çıxarılması səbəbun li vücudu zürriyyə, zürriyyətin mövcud olmasına səbəbdir. Onlardan zürriyyətindən peyğəmbərlər, evliyalar və həmçinin yer üzərində bir-birinə ardınca gələn insanlar olmuşdur və həmçinin kitablar nazil edilmiş onlara. Və qiyam-ı sa'a səbəbun təcil cəzəl əxiyar və qiyamətin də qopması xeyirli insanlar üçün mükafatın tezləşdirilməsi və onların şərəfinin ortaya çıxması, izhar edilməsidir. Və sonra buyurur Münəv Rəhimullah, Qadı belə buyurmuşdur.
Vaqad azzama Allahu hadal yawm. Allah Teala artıq bu günü təzim etmiş, ucaltmışdır. Fa farada ala ibadihi an yestemi'u fihi. Və bəndələrinə fərz etmişdir ki, insanlar onlar toplaşsınlar və bu günü təzim etsinlər ibadətlə, itaətlə. Lakin bu günü bəyan etməmişdir. Hansı gün olduğunu və onlara əmr etmişdir ki, onlar öz fikirləri ilə bu əzəmətli günü ortaya çıxarsınlar. Və onların hər birinin üzərinə düşən, yəni öz ictihadları ilə bu günü ortaya çıxartmaq idi. Necə ki, ictihadi məsələlər kimi. Və yahudilər dedilər ki, o gün, o əzəmətli gün 6-cı gündür. Çünki Allah Teala göyü və yeri 6-cı gün yaradıb qurtarmış. Feyənbəqi inqita'una anil əməli fihi və təabbud. Və buna görə də 6-cı gün, yəni biz əməl etməyə ayrılmalı və ibadətə ayrılmalıyıq. Və xristiyanlar isə iddia etdilər ki, o gün bazar günüdür. Liannehu yawmu bədil xalq. Çünki bazar günü yaradılışın başlandığı bir gündür. Şükrü və həmçinin ibadəti gərəkdirən, vacib edən bir gündür. Allah Teala bu ümməti doğruya müvəffəq etdi. Onlar cümə gününü təyin etdilər bu ümmət. Lianna Allah xalaqal insani lil ibada. Çünki Allah Teala insanı ibadət üçün yaratmışdır. Va kana xalquhu yawmaha. Və yaranmağı da o gün idi. Fel ibadatu fihi aula və o gündə ibadətin olunması daha üstün, daha layiqdir. Lianna Teala awjada fi sair ayyam ma yanfa'u al-insan. Çünki Allah Teala digər günlərdə də insana fayda verən şeyləri yaratmışdır. Və cümə günündə isə insanın özünü yaratmışdır. İmam Malik rahimehullah və həmçinin İmam Əhməd ibn Hibban hakim rivayet edirlər Abu Hurayra radiyallahu anhudan Peyğəmbər sallallahu alayhi və sallam buyurur ki, "Xeyru yawmin tala'at fihi şemsu yawmul cum'a." Üzərinə günəşin doğduğu ən xeyirli gün cümə günüdür. "Fihi xuliqa Adəm." O gündə Adəm yaranmışdır. "Və fihi uhbita." Və həmin günü cümə günü endirilmişdir. Və fihi tibə aleyhi və o günü tövbəsi qəbul edilmişdir. Və fihi qubida və cümə günü canı alınmışdır. Və fihi təqumus sa'a və cümə günü qiyamət qopacaqdır. Mə alə vəcil ardı min dəbbətin illə və hiyə tusbihu yəvməl cümuəti musixətən həttə tatlu'a şəmsu şəfəqan minəs sa'a. Yer üzərində elə bir canlı yoxdur ki, cümə günü sabahladığı zaman gün doğana dək qiyamətin qopmasını dinləməsin, gözləməsin. Qiyamətin qopmasından qorxaraq hər cümə günü bütün heyvanlar, bütün canlılar yəni bunu gözləyir. İllə İbn Ədəm, Adəm oğlun övladından başqa, Adəm oğlundan başqa fə fihi sa'a. Cümə günü bir saat vardır, müəyyən vaxt vardır. Lə yusadifu abdun mu'min və huve fi salati yes'alullaha şey'a. Və hər hansı bir mömin bəndə duasında o vaxta təsadüf edərsə, Allahdan bir şey istəyərsə, illə a'tahu iyyə, Allah Teala ona istədiyini verər. Münəv rahiməllah deyir ki, və fihi təqumus sə'a. Yəni bu hədisdə keçir ki, cümə günü qiyamət qopacaqdır. Və fihi yuhasibullahul xalq. Cümə günü Allah Teala insanları hesaba çəkəcək. Və yadxul əhlül cənnətil cənnə, cənnət əhli cənnətə girəcək və cəhənnəm əhli cəhənnəmə girəcəkdir. Mə alə vəcihil ardı min dəbbəti illə və hiyə tusbihu yəvməl cümməti musixə. Və burada keçən bu cümlə, yəni yer üzərində elə bir canlı yoxdur ki, cümə günü qiyamətin qopmasını gözləyərək sabahlamasın. Hətta tatlu'a şəms. Gün doğana dək. Qorxu içərisində olur. Ey xaufən min qiyami sə'a. Yəni qiyamətin qopmasından qorxaraq gün doğana dək bunu gözləyirlər. Fə innəhul yəvmün lədi yudvə fihil aləm. Yəni o gündür ki, o gün yəni, bütün dünya büküləcək. Dünya xarab olacaq, dağılacaq və insanlar cənnətdəki və cəhənnəmdəki mənzillərinə yönələcəklər.
وروى أحمد وأبو داود والنسائي وابن ماجه وابن حبان والحاكم فهمتني إمام أحمد أبو داود النسائي وابن ماجه وابن حبان والحاكم أوس بن أوسان روايته دير كي قال رسول الله صلى الله عليه وسلم يعني أوس بن أوس دير كي پیغمبر صلى الله عليه وسلم بلا بيردو إن من أفضل أيامكم يوم الجمعة أن أفسل günleriniz cuma günüdür. Fihi خُلِقَ آدَم cuma günü Adem aleyhisselam yaranmıştır. وَفِيهِ قُبِضْ cuma günü canı alınmıştır. وَفِيهِ النَّفْخَةُ وَفِيهِ الصَّعْقَة o gün surun çalınması vardır ve bayılmak da o gündür. فَأَكْثِرُوا عَلَيَّ مِنَ الصَّلَاةِ فِيهِ cuma günü mənə çoxlu salavat gətirin. فَإِنَّ صَلَاتَكُمْ مَعْرُوضَةٌ عَلَيَّ sizin salavatınız mənə ərz olunur. اِنَّ اللّٰهَ حَرَّمَ عَلَى الْاَرْضِ اَنْ تَأْكُلَ اَجْسَادَ الْاَنْبِيَا Allah-u Teala yere peygamberlerin cesetlerini yemeyi haram etmiştir. Münav Rahimullah buyurur ki, وَفِيهِ النَّفْخَى Yani bu hadiste delildir ki, Cüme günü surun çalınması vardır. وَذَٰلِكَ شَرَفٌ اَيْضًا Ve bu da hem için o gün için bir şereftir. Çünkü kamillik sahiplerinin özleri üçün hazırlanmış olduğu ebedi nimetlere yöneldiği, çattığı bir gündür. Ve hemçinin İmam Ahmed İbn-i Mace, Abu Lubabe'den rivayet edirler. Deyir ki, Kale Resulullah sallallahu aleyhi ve sellem. Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur. İnne yevmel cum'ati seyyidul eyyam ve azamuha indallah. Həqiqətən cümə günü günlərin ağası və Allah qatında ən əzəmətli gündür. Və huwa a'zamu 'indallahi min yawmil adha və yawmil fitr. Yəni cümə günü Allah qatında Qurban bayramı və oruç bayramı günündən də əzəmətlidir. Fihi xamsu xilal. O gündə 5 xislət vardır. Xalaqallahu fihi Adəm. Allah Teala o günü Adəm əleyhissalam yaratmışdır. وَأَحْبَطَ اللّٰهُ ف۪يهِ آدَمَ اِلَى الْاَرْضِ Ve cüme günü Adem Aleyhisselam'ı yere indirmiştir. وَف۪يهِ تَوَفَّ اللّٰهُ آدَمَ Ve o günü Allah-u Teala Adem Aleyhisselam'ın canını almış. وَف۪يهِ سَاعَةٌ لَا يَسْأَلُ اللّٰهَ ف۪يهَ الْعَبْدُ شَيْئًا اِلَّا اَعْطَاهُ اِيَّا Ve cüme günü bir vakt vardır. Ve o vakti insan Allah'tan bir şey isterse, haram istemediği takdirde Allah-u Teala onun istediğini verer. وَفِيهِ تَقُومُ السَّاعَةِ Ve cüme günü kıyamet kopacaktır. وَمَا مِنْ مَلَكٍ مُقَرَّبٍ وَلَا سَمَاءٍ وَلَا أَرْضٍ وَلَا رِيَاحٍ وَلَا جِبَالٍ وَلَا بَحْرٍ إِلَّا وَهُوَ يُشْفِقُ مِنْ يَوْمِ الْجُمْعَةِ أَنْ تَقُومَ فِيهِ السَّاعَةِ Öyle bir yakın melek, göy, yer, küləklər, dağlar, deniz yoktur ki cüme gününden korkmasın. Yani cüme günü kıyametin kopmasından korkmasın. Mələklər, göy, yer, küləklər, dağlar və dəniz. Və rəvat Tabarani fil Avsat və həmçin Tabarani Avsat kitabında Ənəs radiyallahu anhu rəvayət edir ki, Qalə Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, Uridat aleyyəl əyyəm, mənə günlər ərz olundu. Fə urida aleyyə fihə yevmul cüm'a. Ve günlerin içerisinde cüme günü erz olundu. Fe izâ hiye kemir'âtin beyda. Ve cüme gününü ağ güzgü kimi gördüm. Ve izâ fi vasatihâ nuktetun sevdâ. Ve o güzgünün ortasında kara nökte var idi. Fe kultu mâ hâzihi. Dedim ki bu nedir? Fe qîle es-sâ'a. Deyildi ki kıyamettir. Yani günler bana erz olundu. Ve onların içerisinde cüme günü ve o ağ güzgü kimi idi, parlak ve ortasında qara nöqtə var idi. Dedim ki, bu nədir? Mənə deyildi ki, o qiyamətdir. Ve həmçinin İbn Xüzeymə, İbn Hibban Hüseyin əsərlərində Abu Hurayra radiyallahu anhudan rivayet edirlər. Ənə Rasulullah sallallahu aleyhi ve sellem qal, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur. La tatlu'u şəmsu və la tağrubu alə afdal min yevmil cüm'a. Güneş cüme gününden efzel bir günün üzerine doğmur ve batmır. Yani güneşin doğduğu ve battığı
En əfsəl gün cümə günüdür. Və mə min dəbbətin illə və hiyə təfsəu yəvməl cümə. Elə bir canlı yoxdur ki, cümə günündən qorxmasın. İllə hədəyni thəqaleyn. Bu iki thəqaleyindən başqa, yəni cin və insanlardan başqa. Və həmçinin dördüncü, bilinməsi mühüm olan məsələlərdən, Əs-səətü tutlaq və tədullu aləl-məvti və intihai cil və səətü tutlaq və l-muradu bihə əl-qiyamə. Yəni, saat keçir, yəni saat, yəni ümumiyyətlə nəzərdə tutulan qiyamətdir Quran ayələrində və burada şeyh gətirir ki, bəzən saat keçir, saat sözü keçir hədislərdə, yəni ölüm mənasını verir və yaxud da hər hansı bir nəslin tükənməsini, bitməsini və bəzən də nəzərdə tutulan qiyamətdir. Yəni, bu mənalarda gəlir. Hədislər keçir. Necə müslimdə keçir? Aşir radiyallahu anhədən. Qalət, kənə ricəlu minəl ə'rab yətunən nəbiyyə sallallahu aleyhi və səlləmə fəyəsəlunəhu anəs-səə fəkənə yandur ilə əsxarı fəyəqul in yaiş hədə lə yudrikuhul haramu həttə təqum aleykum səətukum. Yəni, Aşir radiyallahu anhə gəlir ki, deyir, Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına bədəvi ərəblərdən gələn olurdu və saat barəsində soruşurdular. Yəni, saat, yəni, buradakı mənası inşallah keçəcək. Və deyir, onların ən balacasına baxar və deyərdi ki, ən balacasını göstərərək, əgər bu yaşasa, bu yaşasa, o qocalmazdan əvvəl sizin hamınızın saatı gəlib çatacaqdır. Yəni, deyir, burada nəzərdə tutulan Hafiz İbn Həcər rahimallah deyir ki, yəni, sahabələrin nəslinin tükənməsi, yoxa çıxması. Yəni, onlar, yəni, o balaca qocalmazdan əvvəl, yəni, bu nəsil tükənəcək. Yəni, burada yəni, nəzərdə tutduğu nədir? Saat sözü keçir, saatukum sözü keçir. Yəni, qiyamət yox, yəni, nəslin bitməsi. Və udluqat ayda aləl məvtil insanil vahid. Və həmçinin bəzən saat sözü keçir, bir insanın ölməsi də nəzərdə tutulur. Necə ki, Cabir radiyallahu anh deyir ki, Səmi'tun nəbiyyə sallallahu aleyhi və səlləm yaqulu qablə ən yəmutə bi şəhər. Peyğəmbər sallallahu aleyhi və səlləm ölməzdən bir ay əvvəl eşitdim. Təsəlunə anissəə, məndən saat barəsində soruşursunuz. İnnəmə ilmuhə indallah. Yəni, onun elmi Allaha aiddir. Yəni, qiyamətin elmi Allaha aiddir. Və uqsimu billəhi mə aləl ardı min nəfsin mənfusə yəti aleyhə miyəti sənə və hiyə həyyət yəvmə idin. Və sonra buyurur ki, Allaha and olsun ki, indi yer üzərində nəfəs alan, yəni elə bir canlı yoxdur ki, 100 ilin başında o diri qalsın. Yəni, 100 il tamamlandığı zaman, yəni indi dediyi şəxslərdən heç kəs qalmayacaqdır. Yəni, nəzərdə tutulan xitab etdiklər hamısı dünyasını dəyişəcəkdir. Deməli, saat sözü keçir. Nəzərdə bəzən bir nəslin tükənməsi və bəzən də bir kəsin ölməsi mənasını da verir. Və həmçinin bəzən nəzərdə tutulan da qiyamətdir. Daha çox nəzərdə tutulan saat sözündən qiyamətdir. İmam Əhməd və Tabarani İbn Ömər radiyallahu anhümədən rəvayət edirlər. Deyirlər ki, qalə Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurmuşdur. Bu'ithu beynə yədəyi səəti bis seyfi həttə yu'bədəllahu tealə vəhdəhu lə şərikələ. Mən qiyamətin qarşısında, önündə qılıncla göndərildim. Tək olan, şəriki olmayan Allaha ibadət olunana dək. Və cü'ülə rizqi təhtə zilli rumhi. Mənim ruzim nizəmin kölgəsinin altında edilmişdir. Və cü'ülə zullu və səğaru alə mən xalifə əmri. Zəlillik və alçaqlıq mənim əmrimə qarşı çıxana edilmişdir. Yəni, zəlillik ona üz verəcək. Kim mənim əmrə qarşı çıxarsa, ona alçaqlıq və zəlillik üz verəcəkdir. Və mən təşəbbəhə bi qovmin fəhvə minhum, kim bir qovmə oxşayarsa onlardandır. Və bu hədisdə keçən, yəni mən qiyamətin önündə göndərildim. Yəni bu da ona işarədir ki, qiyamətin yaxın olmasını bildirir.
Amma saat sözünün əsl mənası vaxtdan bir parçaya deyilir. Müəyyən bir vaxta deyilir. Burada keçən digər rivayətdə də gəlir ki, Buxari Müslimdə Ənəs radiyallahu anhudan Səhl ibn Sa'ddan qalə Səhl raitu Rasulullah sallallahu aleyhi və səlləm qalə bi asbaihi həkədə bil vusta vəlləti təli əl ibhəm. İki barmağını Peyğəmbər sallallahu aleyhi və səlləm orta barmağı ilə şəhadət barmağını tutaraq deyir ki, Bu'ithu və sə'a kəhətin, mənlə qiyamət belə göndərildim. Yəni, mən qiyamətin qarşısında belə göndərildim. Və Münavir Rahimullah deyir ki, huvə təmthilun ittisali zəmənihi bi zəmənihə. Yəni, bu, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanının, vaxtının qiyamətlə birləşməsinə misaldır. Yəni, arada başqa bir şey olmayacaqdır. Kəmə ənəhu leysə beynəhumə usbaq uxra, necə ki, bu barmaqla orta barmağın arasında başqa barmaq olmadığı kimi, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanı ilə qiyamət arasında da başqa bir şey olmayacaq. Və yuhtəməl ənəhu təmthili qurb mə beynəhumə minəl müddəti kə qurbi səbbəbəti vəl vusta və həmçinin ehtimal olunur ki, necə ki bu barmaqlar bir-birinə yaxın olduğu kimi qiyamətin də yaxın olmasını bildirir. Amma birinci görüş isə daha racih üstündür. Yəni, arada heç nə olmamasına dəlildir. Beşinci yenə bilinməsi mühüm olan məsələlərdən Mə iqtirabi səati yəzdədu buğdun nəsi ən Rabbihim. Yəni, qiyamətin yaxınlaşması ilə yanaşı insanların da Rəbbindən uzaqlaşması hasil olur. Yəni, qiyamət yaxınlaşdıqca insanlar Allahdan daha çox uzaqlaşırlar. Necə ki, İbn-i Məsuddan gələn rəvayətdə hədis Təbarəndə keçir Ənə Rasulullah sallallahu aleyhi və səlləmə qal, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, İqtərabəti səə və lə təzdədu minhum illə buğdə. Yəni, qiyamət artıq yaxınlaşmışdır və onlar isə uzaqlaşmaqda davam edir və onlardan, elə bilir ki, qiyamət yaxınlaşdıqca onlardan daha da uzaqlaşır. Münavir Rahimullah bu hədisin şərhində buyurur ki, Eydənə vaxtu qiyamihə, yəni qiyamətin qopma vaxtı yaxınlaşıb, fəqad iqtərəbə vaxtu mə yəkunu fihə min hisəbin və thəvabin və iqab və orada olacaq savabdır, cəzadır, hesabdır, artıq yaxınlaşıb. İllə burada eynə kulləmə iqtərəbət və dənət və hər dəfə yaxınlaşdığı zaman kulləmə tənəsəv qurbəhə və bir o qədər də insanlar qiyamətin yaxınlaşmasını unudurlar. Və amilu əmələ mən səətü əxədət fil buğdi ənhu və elə əməl edirlər ki, qiyamət onlardan uzaqdır. Limə alə fi alə qulubihim minəl əkinnəti vəl ağdıya və onların qəlbləri örtüldüyünə görə, qəlblər bağlandığına görə qiyamət yaxınlaşdıqca onlar uzaqlaşacaqlar. Və alə absarihim və basairihim minəl əğşiyyə və həmçinin gözlərində və bəsirətlərində olan pərdəyə görə. Və vasafəhum bil qafləti mə'al i'radi alə mə'nə ənəhum qafilu an hisəbihim. Yəni, Allah Teala onların qəflət içərisində olduğunu vəsf etmişdir. Üz döndərməklə yanaşı. Onlar hesabdan qafildirlər. Lə yetəfəkkərunə fi aqibətihim və öz aqibətləri sonları haqqında fikirləşmirlər. Və lə yəftinunə limə yərcu iləy xatimətu əmrihim və işlərinin sonunun nə ilə bitəcəyinə fikir vermirlər. Mə iqtidai uqulihim ənəl cəzəə kainun lil muhsini vəl musi. Yəni, ağıllar onu gərəkdirir ki, cəza həm mühsin üçün, həmçinin pislik edən üçün olacaqdır. Və idə quriət ləhumul asa və nubbihu min sinətil qaflə və fatinu lidəlikə bimə yutlə aleyhi minəl əyət və nudur əradu və səddu əsmaəhum. Hətta onlara qəflətdən qalxması üçün ayələr oxunduğu zaman, hətta bunu eşitdikləri zaman yenə üz döndərir və qulaqlarını bağlayırlar. Və mə təziduhum fununul məvizəti illə ləhvə və ləibən və şuhhan və hirsan və tənəsiyən lissəə. Və müxtəlif növ möizələrin olması onların əyləncəsini
yayılmasını və xəsisliyini, hərisliyini daha da artırır. Qiyaməti unudaraq. Kənnəhə vəllət ənhum dibara və tənəət ənhum firara. Elə bil ki, yəni qiyamət gəlməyəcəkdir, onlardan uzaqdır. Hakim və başqası İbn-i Məsuddan rəvayət edərək deyir ki, Qala Rasulullah sallallahu aleyhi və səlləm, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur, İqtərabəti səa, qiyamət yaxınlaşmış, Və la yəzdədun nəsi alədduniyə illə xirsa və insanların isə dünyaya olan hərisliyi daha da artmışdır. Və la yəzdədun minəllahi illə buğdə və Allahdan isə daha da uzaqlaşmaqda davam edirlər. Münavi rahiməllah deyir ki, İqtərabəti səətu və la yəzdədun nəsi alədduniyə illə xirsan, yəni insanlar qiyamət yaxınlaşdıqca hərisliyi daha artır, yəni xəsislik artır, malı yığıb saxlamaq daha da artır, yəni aqibəti barəsində kör olduqlarına görə. Və lə yəzdədunə minəllahi illə buğdə. Amma onlar bununla yanaşı daha da Allahdan uzaq düşürlər, yəni Allahın rəhmətindən. Ləənnə dünya mübidətun anil axirə, çünki dünya insanı axirətdən uzaqlaşdırır. Və həmçinin bilinməsi mühüm olan məsələlərdən 6-cı alə mən təqumusə, qiyamət kimin üzərində qopacaqdır? Yəni, qiyaməti kim görəcəkdir? Qiyamətin dəhşətlərini. Birinci, əs-səətü təqum alə şiraril xalq. Qiyamət ən şər, ən pis insanların üzərində qopacaqdır. İmam Əhməd və Müslim rəvayət edirlər. İbn-i Məsud radiyallahu anhudan deyir ki, Qala Rasulullah sallallahu aleyhi ve sellem, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurmuşdur, La təqumu səətü illə alə şiraril xalq. Qiyamət yalnız şər insanların üzərində qopacaqdır. İkinci isə, Əs-səət təqumu aləl əsəfili və riayi min əhli dünya. Dünya əhlindən olan səfil, düşük, aşağı insanların üzərində qopacaqdır. Necə ki, İmam Əhməd Tirmizi rəvayət edirlər, Hüzeyfə radiyallahu anhudan deyir ki, Qala Rasulullah sallallahu aleyhi və səlləm. Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur, Lə təqumu səətü həttə yəkunə əsədən nəsi bid dünyə, Luka ibn-u Luka. Və qiyamət qopduğu zaman insanların dünyaya, dünya ilə ən xoşbəxt olanı və yaxud dünyaya, dünyadan ən çox payı olan Luka'ın oğlu Luka olacaqdır. Luka ibn Luka olacaqdır. Və Münavi Rahimullah bu hədisin şərhində deyir ki, yəni qiyamət qopmazdan əvvəl qopduğu zaman dünyadan, dünyanın nimətlərindən ən çox payı olan Luka ibn Luka olacaqdır. Yəni o kimdir? Axmaq bir insandır. Kölə, axmaq və ya nankör bir insandır. Və uridə bihi mən lə yu'rafu ləhu aslun. Və bununla nəzərdə tutulan əsli bilinməyən bir kimsə. Yəni, əxlaqı yaxşı olmayan səfil, rəzil insanlar olacaqdır. Üçüncü isə kimin üzərində qopacaqdır? Alə xüfələti xüfələtin nəs. Necə ki, hədisdə gəlir. Tökülüntü insanların üzərinə qopacaqdır. Yəni, bu nə deməkdir? Necə ki, hədisdə gəlir. Buxaridən, Mirdəs Əl-Əsləmidən qala nəbiyyü sallallahu aleyhi və səlləm Peyğəmbər sallallahu aleyhi və səlləm buyurmuşdur Yədhəbu salihunə əl-əvvələ fəl-əvvəl Salih insanlar bir-bir gedəcəkdir Və yəbqə xüfələ kəxüfələti şəiri əvittəmri Və xüfələ qalacaqdır Yəni, arpanın və yaxud da xurmanın təmizləndikdən sonra ən pisi qaldığı kimi Və insanlar yaxşıları gedib pislər qalacaq. Lə yubəlihimullahu bələ. Allah Teala onlara məhəl qoymayacaq, yəni onlara dəyər verməyəcəkdir. İbn-i Həcər Rahiməullah buyurur ki, Əyədhəbu salihunəl əvvələ fəl əvvəl. Salihlər bir-bir gedəcək, yəni nəzərdə tutulan onların canlarının alınmasıdır. Və hədisdə keçən xüthələ sözü isə fəynə və yaxud fəynə, yəni hər bir şeydən pis olanı deməkdir. Və qilə, axiru mə yəbqə minə şəir və təmr və ərdəu. Arpadan və yaxud xurmadan təmizləndikdən sonra ən axıra qalan, ən pisidir. Və qalə İbn-i Əl-Hüthələ səqadun nəs. İbn-i deyir ki, Hüthələ, yəni insanların
tökülüntüsüdür. Axıra qalandır. Və asluha mə yetəsaqadu min quşur itən. Bu sözün əsli arpanın və xurmanın təmizləndikdən sonra axıra qalanıdır. Necə ki, ələklə ələndikdən sonra yerdə qalandır. Və yabqa minətdəmir bə'dəl əql. Və yaxud da xurma yeyildikdən sonra yerdə qalandır. Mə yu lə yubəlihumullahu bələ. Allah Teala onlara məhəl qoymayacaq. Ey lə yərfəu ləhum qadra. Onların dərəcəsini qaldırmayacaq. Yəni onlara tərəzi də qoymayacaqdır, qurmayacaqdır. Dəyər verməyəcəkdir. İbn Həcər rahimehullah buyurur. İbn Battal belə buyurmuşdur. Fil hadisə ennə məutəs salihin min əşratis səhə. Yəni bu hədis dəlildir ki, salih insanların ölməsi qiyamətin əlamətlərindəndir. Və fihi ennədbu iləl iqtidə bi əhlil xeyr. Və həmçinin bu hədis xeyr əhlini nümunə götürməyə həvəsləndirir və onlara qarşı çıxmaqdan çəkindirir. Xaşyətə ən yasirə mən xaləfəhu mimmən lə yə'bəullahu bi. Ola bilsin, qorxulur ki, onlara qarşı çıxan Allahın məhəl qoymadığı, dəyər vermədiyi kimsələrdən olsun. Və fihi ennəhu yəcuzu inqiradu əhlil xeyri fi əxiriz zəmən. Hətta lə yəbqə illə əhlü şər. Və həmçinin faydalardan odur ki, axır zamanda xeyir əhlinin tükənməsi hasil olacaq və yalnız şər əhli qalacaqdır. Və studillə bihi alə cəvazi xuluvül ardı min alim hətta lə yəbqə illə əhlül cəhli sırfa. Və həmçinin bundan dəlil çıxarılır ki, yer üzərində artıq alim qalmayacaqdır. Alim qalmayacaq, boşalacaq, alim qalmayacaq, yalnız cəhalət əhli qalacaqdır, sırf cəhalət əhli qalacaqdır. Qultu əhlül xeyr, hum əhlül ilmi bil kitab və sünnə vəl amilun bimə fihə. Burada xeyr əhli deyildiyi zaman Quran və sünnə əhlidir, kitab əhlidir, hansı ki Quran və sünnəni bilib ona əməl edənlərdir. Dördüncü isə, ələn nəsara və mən ələ şəkiləti mimmən yedinu bi qeyr İsləm. Xristianlar və onlara oxşayanların üzərində qopacaqdır qiyamət. İmam Əhməd, Müslim, Müstəvriddən rəvayət edir, deyir ki, Səmi'tu Rasulallahi sallallahu aleyhi və səlləmə yəqul. Müstəvrid deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim. Təqumu səətu və rumu əksərun nəs. Qiyamət qopduğu zaman, yəni rumlular, İnsanların sayca ən çoxu olacaqlar, yəni xristianlar. Yəni qiyamət qopduğu zaman xristianlar sayca daha çox olacaqlar. Və rum əksərun nəs və mən ədəhum bin nisbəti iləyhim qalil. Yəni başqaları isə onlara nisbətdə az olacaqdır. Və səbətə fiz sahih və səhih hədisə sabit olmuşdur ki, ənəhu lə yəbqa muslim vaxta qiyamissə. Qiyamət qopduğu zaman müsəlman qalmayacaqdır. Ləkin yəkunur rum və hum qavm ma'rufun və hum əksərul kəfərə dəlikəl vaxt. Rumlular qalacaq, yəni onlar da bəlli bir qövmdür. Onlar o vaxtı kafirlərin ən çoxu olacaqdır. Burada bir qeyd gəlir. Cəə fil hədith ində Müslim. Müslimdə gələn hədistə Amr ibn As radiyallahu anhunun sözü keçir Müstəvridə. Yəni Müstəvrid bu hədisi rəvayət etdiyi zaman deyir ki, qiyamət qopduğu zaman Rumlular, yəni xristianlar sayca daha çox olacaqlar. Bunu Amr ibn As eşitdiyi zaman undur mə təqul, yəni sən dediyinə fikir ver, nə danışırsan? Qaləl Müstəvrid, Müstəvrid deyir ki, mən bunu Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitmişəm. Amr deyir ki, ləin qul tədəlik, əgər sən belə deyirsənsə, onda onlarda dörd xislət vardır. Dörd xislət, yəni yaxşı xislətlər vardır onlarda. Yəni onlar tərifləmir, sadəcə qədər baxımından onlarda olan xislətləri zikr edir. İnnəhum lə əhləmun nəs ində fitnə. Həmçinin elbi ki, səbəb olaraq gətirir ki, onların sayca çox olması səbəb, onlarda olan bu xislətlər səbəbdir. Çünki deyir, onlar fitnə zamanı ən həlim insanlar olacaqlar. Yəni onlar, yəni ümumiyyətlə onlar fitnə zamanı ən həlim, ən təmkinli, ən səbirli insanlardır. Və əsrəuhum ifaqatan bə'də musibə. İkinci gətirir ki, onlar müsibətdən sonra ən tez ayılan kimsələrdir. Müsibətdən sonra tez ayılır. Və avşakuhum karratan bə'də farra. Və geri qaçdıqdan sonra yenidən qayıdanlardır. Xüsusən döyüşdə geri qayıdır, sonra
Kaçır ve geri kaydır. Ve hayruhum limiskinin ve yetimin ve emne'uhum min zulmil muluk. Ve onların hayırlısı miskine ve yetime hayırlı olandır. Yani ve hemçinin hükümdarların zulmünün karşısını alandır. Yani bu xüsusiyyətlər gətirir ki, onlar öz miskinlərinə xeyirli və həmçinin hökmdarların zülmünün qarşısını alan kimsələrdir. Bu hədisi də həmçinin alimlər gətirir ki, onların yəni sayıcə daha çox olmasının səbəb onlarda olan yəni bu xüsusiyyətlərdir ki, onlar fitnə zamanı ən həlim insanlardırlar. Amma çox va görsən ki, müsəlmanlar hər hansı bir fitnə olduğu zaman hoydu-hoydu götürərək bilmirlər, alovlandırırlar, amma bilmirlər ki, fitnə harda sönəcəkdir. Alə mən lə yərifunə mə'rufən və lə yunkirunə munkara. Və həmçin beşinci, yaxşını bilməyən və münkəri inkar etməyənlərin üzərində qopacaqdır. Və bu barədə inşallah yaxında dəlil gələcək. Və altıncı isə, alə qeyril müvəhhidin. Tövhid əhli olmayan kimsələrin üzərinə qopacaqdır. Tövhid əhli olmayanlar. İmam Əhməd və Müslim və Tirmizi rəvayət etmişlər. An Ənəsin ənə Rasulallah sallallahu aleyhi ve selləmə qal. Peyğəmbər sallallahu aleyhi ve selləm belə buyurmuşdur. Lə təqumu səətu həttə lə yuqalə fil ardı Allah, Allah. Yəni, qiyamət qopduğu zaman yer üzərində Allah, Allah deyənlər qalacaqdır. Təliqan al-hədif və həmçinin Mişkatil Məsabihdə bu hədisə təliq olaraq gətirmişdir ki, Ey yuvahhəd Allah kəmə fi rəvayətli Əhməd bi sənədin lə təqumu səət həttə lə yuqal fil ard. Yəni, hədisi mənas belədir ki, qiyamət qopduğu zaman Allah, Allah deyən olmayacaqdır. Yəni, mənasında gəlir ki, Allahı təkləşdirən olmayacaqdır. İmam Əhmədin müsnədində səhih isnadına gəlmişdir ki, Yəqul, lə iləhə illallah. Yəni, qiyamət qopduğu zaman lə iləhə illallah deyən olmayacaqdır. Fələysəl murad bil hədith zikrullah azə və cə bil ləfzil mufrad və həmçinin Yəni, bu hədisdən kimsə dəlil götürə bilməz ki, yəni, Allah zikrinin Allah, Allah, Allah deyərək zikr olunmasına dəlil götürə bilməz. Necə ki, bəzi sufilər bunu belə zənn edir. Fəinnəhu zikru mübtədə. Çünki tək Allah adı ilə zikr eləmək bidət olan bir zikirdir. Bunun sünnədə heç bir əsli yoxdur. Və ləu ənəl muslimina atbaqu cəmi alə həc hədə nəminə zikr ləmə qaməti səətu aleyhim ləənəhum Müvahhidun. Sonra burada bir işgəl gəlir. Deməli, hədisi mənası yer üzərində artıq Allah deyən, yəni, La ilahə illallah deyən olmayacaqdır qiyamət qopduğu zaman. Və yüşkül alə hədəl əhədiyiz əlləti tübeyyinu ənnə səh la təqum illə alə şirəl xalq أنه ورد أحاديث أخرى تبين أن هناك طائفة تبقى على الحق المنصورة حتى تقوم الساعة. Yəni, bəzi hədislər vardır ki, zahirən ziddiyyət daşıdığı gözlənilir. Zahirən ziddiyyətli görsənir. Yəni, bu oxuduğumuz hədislərdə keçdi ki, yəni, qiyamət şər insanların üzərində qopacaq. Amma digər hədislər vardır ki, yer üzərində Haqq üzərində bir dəstə olacaq, o qiyamətə qədər davam edəcəkdir. Və qəd əzələ hədəl işgəl və əlhamdülə əs-sahabi əl-cəlil. Və bu, burada yaranan bu işgəli, bu qaranlıq məsələni sahabə Abdullah İbn Amr radiyallahu anhu çözmüşdür. Bu arada yaranan ziddiyyəti. Və birinci biz bu hədisləri götürək, sonra ziddiyyətin çözülməsinə yönələrik.
Rava Müslim an Ukbe ibn Amir. Müslim rivayet etmişti Ukbe ibn Amir'den. Kale semi'tu Rasulullah sallallahu aleyhi ve sellem yakul. Peygamber sallallahu aleyhi ve sellem böyle dediğini işittim. La tezalu isabetun min ümmeti. Yukatiluna ala emrillah kahiruna li'aduvihim. La yadurruhu men khalafahum hatta te'tiyahum sa'atu ve hum ala zalik. Ümmetimden bir deste Allah'ın emriyle vuruşmakta devam edecek, düşmanını mağlup ederek ve onlara karşı çıkan, onlara zarar dokundurmayacak, kıyamet gelene dek onlar bunun üzerinde olacaklar. Ve hakim rivayet etmişti Umar radıyallahu anhu'dan, Peygamber sallallahu aleyhi ve sellem buyurmuştur ki: "La tezalu taifetun min ummeti zahirine alel hak hatta tequm es-sa'a." Beni ümmetimden bir deste, bir tayfa hak üzerinde zahir olacak, açık aydın olacak hak üzerinde kıyamet kopana dek. Yani yine Müslim'de geçir. Sa'd ibn Ebu Vakkas'tan "Kale Rasulullah sallallahu aleyhi ve sellem" diyor ki Peygamber sallallahu aleyhi ve sellem bile buyurmuştur. "La yezalu ehlul garbi zahirine alel hak hatta tequm es-sa'a." Garb ehli hak üzerinde zahir olacaktır kıyamet kopana dek. Ve Şeyh Alban Rahimullah bu hadisin şerhinde buyurur ki taalik ederek وَعْلَمْ اَنَّ الْمُرَادَ بِأَهْلِ الْغَلْفِ هَذَا الْحَدِثِ اَهْلُ الشَّامِ. Ve bil ki bu hadiste nezerde tutulan garb ehli değildiği zaman Şam ehlidir. لَاَنَّهُمْ يَقَعُونَ فِي الْجِهَةِ الْغَرْبِيَ الشِّمَالِيَ. Çünkü Şam Medine'nin garb şimalında yerleşir. Elleti nataka fiha aleyhi salatu vesselam bi hadal hadis-i şerif. Yani bu hadisi dediği zaman Medine'nin garbinde yerleşir. Fe fihi bişar azim men kana fiha min ansari sunne el mutemessikin biha. Ve hemçinin bu hadisin özünde de orada olan sünneden yapışan, sünneye yardım eden kimseler için müjde vardır. Sünneni müdafiye eden ve sabirin fi sabili da've ve davet yolunda sabredenler için. Nesallahu teala en yec'alena minhum. Allah'tan isteyerek her birimizi onlardan etsin ve onların zümresinde heşresin. Tehte livai sahibiha Muhammedin sallallahu aleyhi ve sellem ve o bayrağın sahibi olan Muhammed sallallahu aleyhi ve sellem bayrağı altında cem etsin. Amin. Ve Bukhari'de gelen rivayette Mughire ibn-i Şube'den enne Rasulallah sallallahu aleyhi ve selleme kal. Peygamber sallallahu aleyhi ve sellem böyle buyurmuştur. La yezalu nasun min ummeti zahirin alel hak hatta ye'tiyehum emrullah. Ümmetimden bir deste insanlar olacaktır ki onlar hak üzerinde devam edecektir. Benim Allah'ın emri gelene dek, Allah'ın emri gelene dek onlar bu işte zahir olacaklar. Şibir'in başka hadislerden farklı olarak burada Allah'ın emri gelene dek. Ve burada şeyh buyurur ki وَاَعُودُ الْاَنْ اَقُولُ لَا مُنَافَةَ وَلَا تَعَارُضَ وَالْحَمْدُ لِلّٰهِ. Ve yine kaydarak deyirəm ki Allah hamdolsun ki bu hadisler arasında hiçbir ziddiyet yoktur. فَالسَّاعَةُ سَتَقُمْ عَلَى شِرَالِ الْخَلْقِ. Kıyamet şer insanların üzerinde kopacak. Yani kıyametin dehşetini müminler, müslümanlar görmeyecekler. كَمَا بَيَّنَ الرَّسُولُ اللّٰهِ صَلَى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ. Nece ki bunu Allah Resulü sallallahu aleyhi ve sellem beyan etmiştir. وَقُبَيْلِ السَّعْبِ وَقْتٍ يَعْلَمُهُ اللّٰهِ يُرْسِلُ اللّٰهِ عَزَّ وَجَلَّ رِيحًا تَقْبِدُ رُوحَ كُلُّ مُؤْمِنِ. Kıyametten evvel Allah Teala külek gönderecektir. Ve o külek kalbinde iman olan her bir müminin canını alacaktır. وَقَدْ وَضَّحَ لَنَا ذَٰلِكَ وَجَلَّهُ الصَّحَابِيُّ الْجَلِيلِ. Ve bunu da bize kim izah edip? O uca sahabe Abdullah ibn Amr radıyallahu anhuma. Nece ki hadis Müslim'de geçir. Abdurrahman ibn Şumas el-Mahri'den. Deyir ki kuntu inde Mesleme ibn Mahlad ve indehu Abdullah ibn Amr el-Mas. Ben Mesleme ibn Mahlad'ın yanındaydım ve onun da yanında Abdullah ibn Amr ibn As radıyallahu anhu var idi. Ve deyir ki Abdullah la taqumu s-sa'atu illa ala şiraril halk. Kıyamet şer insanların, pis insanların üzerinde kopacaktır. Hum şerrun min ehlil cahiliye. Onlar cahiliye ehlinden de daha şer olacaklar. La yed'ûne Allah'a bi şeyin illa raddehu aleyhim. Onlar Allah-u Teala'dan bir şey istedikleri zaman Allah-u Teala onların aleyhine onu döndürecektir. Fe beyneme hum ala zalik. Onlar bunun üzerinde oldukları zaman iz akbele Ukbe ibn Amir. Ve birden Ukbe ibn Amir gelir. Fekale Mesleme, Mesleme der ki ey Ukbe, isma' ma yaqul Abdullah, sen Abdullah ibn Amr'ın dediğine bak, eşit ne der o.
Uqba deyir ki, o məndən daha elmlidir. Əmə ənə, mənə gəldikdə isə, mən isə eşitmişəm ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurur. Lə təzəlu isabətun ümməti yuqatilun alə əmrillə, qahirun li'aduvihim, lə yadurruhu mən xaləfəhum hətta təətiyəhum sə'ad və hum alə dəlik. Ümmətimdən bir dəstə olacaqdır. Onlar Allahın əmri üzərində çalışacaq, vuruşacaqlar, düşmənlərini məğlub edəcək və onlara müxalif olan, onlara zərər toxundurmayacaqdır. Onlar bunun üzərində olduğu halda qiyamətə qədər davam edəcəklər. Abdullah deyir ki, bəli. Thumma yab'atullahu rihan ka rihil misk. Allah Taala yəni müşk qoxusu kimi külək göndərəcəkdir. Məssuha məssul harir. Onun toxunması ipəyin toxunması kimi yumşaq olacaq. Fələ tətruku nəfsən fi qalbihi mithqal habbatin min iman illa qabadathu. Və qəlbində bir dən qədər iman olan kimsə olmayacaqdır ki, onun canını almasın. Yəni qəlbində zərrə qədər iman olanın canını alacaq o külək. Thumma yabqa şirarun. Sonra insanların ən şərri qalacaqdır. Aleyhim taqumu sa'a və qiyamət də o şər insanların üzərində qopacaqdır. Yəni qiyamətin o dəhşətini möminlər görməyəcək, hiss etməyəcəkdir. Demək artıq bununla bəlli olur ki, o hədisdə Allahın əmri gələnədək izah olunur ki, Allahın əmri nədir? Küləkdir. Qiyamətdən əvvəl külək gələcək, külək əsəcək və qəlbində iman olan hər bir möminin canını alacaq. Və o dəhşəti onlar görməyəcəklər. Və həmçinin Müslümdə keçir Nu'man ibn Səlimdən, Səmitü Yaqub ibn Asim ibn Urva ibn Məsud Əs-Səqafi, Səmitü Abdullah ibn Amr və cəəhu raculun, Urva ibn Məsud deyir ki, Abdullah ibn Amrdan eşitdim və bir kişi gəlir, və qalə mə hədəl hədif əlləri tuhəddithu bihi, sənin danışdığın bu hədis nədir? Təqul innə sə'at təqumu ilə kədə və kədə və qiyamət belə-belə qopacaq. Fəqalə subhanallah, deyir ki, subhanallah və yaxud la ilahə illallah. Ləqəd həməmtu əllə uhəddithə əhədən şeyən əbədə. İnnəmə qultu innəkum sətərəvna bə'də qalil əmran azimən yuharraqul beyd və yəkun və yəkun. Thümmə qalə Rasulullah sallallahu aleyhi və səlləm yaxrucu dəccəl fi ümməti. Və deyir, artıq mən düşündüm ki, heç kəsə heç nə danışmayım heç vaxt. Və sonra dedim ki, siz artıq az vaxtdan sonra böyük şeylər görəcəksiniz. Ev yandırılacaq və belə-belə olacaq. Sonra buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm belə buyurdu. Yaxrucu dəccəllu fi ümməti. Dəccal mənim ümmətimdə çıxacaqdır. Fəyəmkuthu ərbəin və 40 qalacaqdır. Bilmirəm, 40 gün, 40 ay yoxsa 40 il. Fəyəbəəthullahu Teala İsa ibn Maryam. Allah Teala Məryəm oğlu İsa'nı göndərəcəkdir. Elə bil ki, Urva ibn Məsud kimi. Elə bil ki, onu bənzədir Urva ibn Məsuda. Fəyadlubuhu, fəyuhlikuhu. Yəni, İsa aleyhissalam dəccalı axtaracaq və onu həlak edəcəkdir. Thummə yəmkusun nəsu səbəsini. Və bundan sonra insanlar 7 il qalacaqlar. Leysə beynə ithneyni ədəvə. O 7 il ərzində iki nəfər arasında düşmənçilik olmayacaqdır. İki nəfər arasında düşmənçilik olmayacaqdır. Thumma yursilullah azza ve celle rihan baridatan min ash-sham. Sonra Allah Teala Şamdan sərin külək göndərəcək. Fala yabqa ala vecil ardi ahadun fi qalbihi mithqalu zarrati min khayr aw iman illa qabadathu. Yer üzərində qəlbində zərrə qədər bir xeyir və yaxud da iman olan elə bir kəs olmayacaqdır ki, külək onun canını almasın. Hətta ləu ənnə əhədəkum dəxələ fi kəbidi cəbəl, lədəxələtu aleyh hətta təqbida. Hətta sizdən biri mağaradakı quyulara, dağlardakı mağaralara girsə belə, yenə o külək onu tapıb yaxalayacaqdır, canını alacaqdır. Qalə səmi'tuha min Rasulillahi sallallahu aleyhi və səlləm. Bunu mən Peyğəmbər sallallahu aleyhi və səlləmdən eşitmişəm. Deyir ki, fəyəbqa şirarun nəs fi xiffəti t-tayri və əhləmi s-sibə' la ya'rifuna ma'rufan və la yunkiruna munkara. Sonra şər insanlar qalacaqlar. Quş yüngüllüyündə, vəhşi heyvanlar təbiətində yaxşını bilməyəcəklər və münkəri inkar etməyəcəklər. Pisliyi inkar etməyəcəklər. Fə yətəməssəlu ləhumu şeytan və şeytan cisim formasında onları üçün görsənəcək, forma alacaq
Ələ deyəcəkdir ki, ələ təstəcibun, məgər icabət etmirsiniz mi? Fəyəquluna mə təəmuruna, deyəcəklər ki, bizə nəyi əmr edirsən? Fəyəmuruhum bi ibadətil əvthən, onlara bütlərə ibadət etməyi əmr edəcəkdir. Və hum fi zəlikə darun rizquhum, onlar belə bir halda ruziləri bol olacaqdır. Yaşayışı gözəl olacaqdır. Thumma yunfakhu fis-sur, sonra sur çalınacaqdır. Fələ yesma'uhu ahadun illa asqaleytən varaf aleyta ve onu herkes işitecektir. Burada bir söz geçir. Asqaleytən yutayyin ve yusluh. Rafa aleyten. Yani devenin boynunu kaldırandan başka. Fakale evvel men yesma'hu raculun yalutu havda ibilihi. Onu en birinci eşiten devenin hovuzunu palçıklayan veyahut ıslah eden, düzelden olacaktır. Kale feyes'aku ve yes'aku nas. Ve o bayılacak ve insanlar da bayılacaklar. Thumme yursilullah av kale yenzilullahu mataran keennehu attal. Sonra Allah Teala yağış indirecektir. O yağış ele bil ki məniyə oxşayan yapışqan maddə kimi olacaqdır. Fətən butu minhu əcsədun nəs və ondan insanların bədənləri bitəcəkdir. Thumma yunfaxu fihi uxra, sonra ikinci dəfə çalınacaq. Fə idəhum qiyamun yanzurun, onlar qalxaraq baxacaqlar. Thumma yuqal, sonra deyiləcəkdir ki, ya əyyuhən nəs, ey insanlar, hədumma ilə rabbikum, Rəbbinizə tərəf gəlin. Vaqifuhum innahum mas'ulun, onları saxlayın, onlar sorğu-sual olunacaqlar. Thumma yuqal, sonra deyiləcəkdir, axricu ba'than nar. Fe yuqalu minkum, cəhənnəmlik olanları ayırın ve deyiləcəkdir ki, neçədən nə qədər? Ve yuqalu min kulli 1999. Her 1000 nəfərdən 999-unu cəhənnəm üçün ayırın. Qale fəzəlikə yəvmə yəcəlul vildənə şibə. Və o gün uşaqları, saçları ağarmış qocalara döndürən gün olacaqdır. Və zəlikə yəvmə yükşəfə ansaq. Və o gün baldır açılacaqdır. Yəni şiddətli gün olacaqdır. Yətəbəyyənu min hədəyinil hədiseyni. Artıq bu iki hədistən bəlli olur ki, bəd'u qiyamissə'a və huvə nəfxu fissur yəkun alə şiraril xalq. Qiyamətin başlanması, yəni surun çalınması şər insanların üzərində olacaq. Yəsbiqu zəlikə rihun yursiluhu Allah min qibəli şəm la tədəu ahədə minəl mu'mini fi əyyi məkan illə qabadatu. Və həmçin ikinci fayda isə odur ki, qiyamətdən əvvəl Allah Teala Şam tərəfdən külək göndərəcək və qəlbində iman olan hər bir kəsin canını alacaqdır. Bununla kifayətlənir. Allah Teala şifalarını versin. Və sallallahu aleyhi ve Muhammed və alə alihi və sahbihi və sallam.